44 günlük vətən müharibəsində şücaətlə döyüşən və qəhrəmancasına şəhid olan əsgərlərimizi reaksiyatif olaraq sizlərə tanıtmaqda davam edirik. Bu dəfə yolumuzu 19 yaşlı şəhidimiz Rəşad Sarıyevin doğulub böyüdüyü Türkan qəsəbəsindən saldı. Demək, ondan başlayaq ki, sizin oğlunuz nə vaxtdan hərbi xidmətdədir, nə vaxt şəhid olub, bu xəbəri siz nə vaxt almışsınız? Bunlar da geniş gəlin danışaq. Ayın 24-də, yanvarın 24-də hərbi xidməti yola salmışıq. Yaşadı, gedib düşüb Ballıqaya. Orada and içmə mərasimə orada olub. Gelmişəm, onda görüşmüşəm Yaşadına. Bir defa onu da görmüşük, yaşadı. Sonra da bu pandemiyaya göre imkan olmayıb gedib, uşağın yanına gelmeye imkan olmayıb görmemiş. Elə telefonla əlaqə saxlamışam. Orada imkanı olanda o zəng edib, danışmışam. Sonra and içmədən sonra onlar verdiler 157 Naftalanın hərbi hissəsinə. Tapqara qoyunu kəndinə. Birinci posta olurdu. Orada da xidmətini davam edirdi, danışırdım, yaxşı idi vəziyyət. Danışırdım, deyirdi ki, yasa bəs, deyirdim, necədir vəziyyət, deyirdi ki, yasa yaxşı da kənd cəmatı da kömək edir, gəlir, icra başçısı, əlbəkə o Tapqara qoyunun icra başçısı gəlir, kömək edir, produktlar, belə şeylər, dəstək olur əsgərlərə. Sonra tutulab sonunda, axır-axırarda bir 10-12 gün onlar da hiç danışmadım Yaşadına. Baxırca ve kardeşi danışıb onunla. Elə bir ki, şehid olmamışdan bir 3 gün qabaq. O, kardeşi danışıb onunla. Deyir bu kardeş, her şey yaxşıdır. Narahat olma. Kardeşi deyir ki, nəsə, ürəyin nəsə istəyirsə, deyir ki, ya heç nə istəmirəm, her şey yaxşıdır, her şey var. Özümdən müğayət olan, sağlaşıb kardeşiyle o kadar. Bəs şəhidlik xəbəri nə vaxt aldınız? Şəhidlik xəbəri oktyabr ayın 7-ci idi, artı saat 11 olardı. Gördüm hərbi komissarlıqdan, zəng gəldi mənə, dedi hərbi komissarlıqdandır. Bəs bir dənə hərbi komissarlığa gələrdi. Gelmişəm hərbi komissarlığa, bəs orada mənə deyil, bəlkə bəs belə-belədir. 80% sizin oğlunuzdur, Rəşad Şiriyevli, yəni şəhid olan. Olur da deyir, görürsən, paltarı, başqa bir əsgərin paltarı olur, at pomidasına görə. 20% qalıb bərənçi, olur öyle şeylər, siz bəs gedməlisiniz. Bərdər şəhər xəstəxanasının, mərkəz xəstəxanasına oradadır. Gedin, özünüz görə, tanıyarsınız da. Maşın tuttu, hər komissarlıq, getdim ora. Getdim, gördüm, orada 11 dənə şəhid var. 11 dənə şəhid var, 4-5 dənə daha hazır tabut var idi. Gördüm, tabutların üstündə adlar yazılıbdı. Gördüm, birinin üstündə də yazılıb, Rəşad Şiriyev. Orada general vardı, açdırdım ona tabutu ki, tanıyım da, baxın, gör, mənim oğlum deyəyim. Gördüm, Rəşad. Orada soruşdum, necə olub, harada olub, necə olub da bu uşaqları. Dedilər ki, qəlbə yarasıdır, kürək nahiyyəsi, sağ kürək nahiyyəsini çox dağılır. Qəlbə çoxdur bədənində, ancaq çox dağılan yeri elə bir ki, kürək, sağ kürək nahiyyəsi. Bir də sol ayaq pəncəsi dağılır. Belə. Mənim
değinecek sözlerim vardı, yüreğimde kaldı. Mübarek olsun. Benim bir vatanım var, Azerbaycan'ım. Neşet'ten ne danışabilirim? Neşet'ten çok şey danışmalı. Neşet çok güzel evladıydı. Atasına, anasına layık evladıydı. Ben fəxr edirəm ki, babam şəhidlik zirvəsinə layık olur. Şəhidlər ölməz. Şəhidlər həmişə yaşayır. Mənim babam da həmişə yaşayır. Mənim Rəşad uşaqlıqdan vətənpərvər, qabiliyyətli, uşaq kimi böyümüşdür. O adam 8-10 yaşında bütün bir ailəni xilas eləmişdir. Həmisi maşın saxlayıb ailəsi ilə, Rəşadın qardaşı, maşında olarkən maşın götürülür. Rəşad arxa zilin edən qalxır, maşını dərəyə 1 metr qalmış, maşını saxlayır, ailəni xilas eləyir. Vətənpərvər ruhundə böyümüşdür. O çörək satmaqla o velosipedi almış. Ata-anasına dəstək olmuşdur. Rəşad 24 yanvar 2019-cu ildə hədiyyə hərbi xidmətə çağırılmışdır. Hərbi xidmətdə də layiqli xidmət eləmişdir, vətənə layiqli xidmət etmişdir. Onun 19 yaşı dekabrın 5-də tamam olmalıydı, hansı ki ayın 7-sində onun şəhidi xəbəri gəlmişdir. Bəs cəmiyyətdən o diqqəti görürsünüz, yəni bir şəhid anası kimi? Cəmiyyətdən, sağ ol, cəmiyyətdən. İcra başçımızdan istəyərdim ki, Rəşadın plakatlarını yerləşdirsinlər. 260 nömrəli orta məktəbdə oxuyub Rəşad, orada onun adını versinlər, üstünü qoysunlar, daim Rəşadın adı çəkilsin, ondan sonra gələcək. Mən düzdür, burada Xəzər rayonunda yaşamışam, amma heç bir yeri qeydiyyatım yoxdur. 20 ildir mən müraciət eləmişəm, qeydiyyatı durmuşam, pay torpağı üçün mənə torpaq verilməyib. Burada yaşayırıq, evim var, düzdür. Şəhidə layiqdir ev olmasa, şəhidin adına yaşayırıq. Amma ki, qeydiyyatsızım, qeydiyyatım yoxdur. Hələ istəyərdim nənə baba ucaqdır, mənim də adıma qeydiyyatım olsun, şəhidin adına. Ziyarətgah kimidir, hamı şəhidin adını deyib yəni ziyarət edir şəhidi. Gəlin.